Biz Azərbaycanda ictimai-siyasi vəziyyət ümumiyyətlə illərdir süni şəkildə öldürülür, passivləşdirilir, siyasi partiyaların mövqeləri zəifləşdirilir, siyasi həyatdakı rolu zəifləşdirilir. Yəni ümumiyyətlə siyasi proseslər minimuma endirilir. Yəni bu hakim hakimiyyət tərəfindən, iqtidar tərəfindən. Bu da anlaşılandır. İstəmirlər ki, insanlar aktiv siyasətlə məşğul olsunlar, maraqlansınlar və insanlar siyasətlə maraqlanmadıqda siyasi proseslər aktiv olmur. Çünki siyasi partiyaların predmeti xalqdır, xalqla işləyir. Xalq da maraq göstərməyəndə təbii ki, proseslər çox sönük keçir. Və demək olar son bəlkə də 10 il, 15 ildir bu sönmə prosesi daha da inkişaf edir.